Ermənistan hakimiyyəti hazırda vaxt tutmağa çalışır, amma İrəvan anlaya bilmir ki, Bakı artıq əvvəlki tək 30 il gözləyən deyil. Axaras xəbər verir ki, bu fikirləri Ermənistan telekanalında yayımlanan review verilişinin efri zamanı tanınmış erməni publisist, siyasi şərhçi Artsurun Pepanyan deyib. Azərbaycan ordusunun dəqiq və millimetrinə qədər ölçülüb biçilmiş hərbi əməliyyat planı artıq mövcuddur. Bu artıq heç kimə sir deyil. Əgər Ermənistan hakimiyyəti bir az da sağ-sol etsə, Bakının səbri tükənəcək. Bu ilin sonuna qədər Azərbaycan tərəfi Ermənistan silahlı qüvvələrinin xırda bir səhvini gözləyəcək və dərhal əməliyyat planı işə düşəcək. Bu dəfə hər şey tez bitəcək. Çünki Ermənistan özünü qorumaq qabiliyyətinə qadir deyil. Qaldı ki, Xankəndini və yaxud Laçın dəhlizini qoruya bilsin deyə o qeyd edib.